Bədbəxt hadisə ötən gün saat 18 radələrində Salyan şəhərində qeydə alınıb. Belə ki, şəhərin Ənvər Qasımzadə küçəsində yaşayan 45 yaşlı Vaqif Quliyev az yaşlı oğlu Əli Sahib Quliyevlə odun yığmaq üçün Salyan şəhər 2 saylı tam orta məktəbə gəlib. Ata və oğul məktəbin arxa hissəsində yarım tikilinin yaxınlığında odun parçaları yığarkən anidən hasar uçub. Hadisə nəticəsində Vaqif Quliyev mişar daşları altında qalaraq yerindəcə dünyasını dəyişib. 9 yaşlı oğlu Əli Sahib Quliyev isə müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıb. Yaxınlıqdakı adamların köməkliyi ilə uşaq dərhal Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada yaralı uşağa ilk tibbi yardım göstərilib. Vəziyyəti ağır olan az yaşlı təcili olaraq paytaxt Bakıya göndərilib. Xəstənin sol baldır sümüklərinin aşağı üçdə birinin açıq qəlpəli sınığı, sol daban sümüyünün və aşıq sümüyünün açıq qəlpəli sınıqları ilə və kəskin qanaxma ilə daxil olmuşdur. Xəstəyə ilkin tibbi yardım göstərilmiş, qanaxma dayandırılmış və sonrakı müalicəsinin Bakı şəhərinə göndərilmişdir. Hazırda faktla bağlı Salyan rayon prokurorluğunda araşdırma aparılır. Aytən Sakit qızı Eşən Feyzullayev, Zahid Aydınoğlu, Salyan.